إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والارحام ان الله كان عليكم رقيبا يا ايها الذين امنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم اعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما اما بعد فان اصدق الكلام كلام الله وخير الهدي محمد صلى الله عليه وسلم وشر الأمور محدثاتها فإن كل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار ثم أوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله إيش الله تنتظر مواطن Bu Allah Taala'nın həm bizə, həm bizdən əvvəlki nəsillərə etdiyi bir tövsiyəsidir. Buyurur ki, Rəbbimiz öz kəlamında: Biz sizə sizdən əvvəlki əhl-i kitabə tövsiyə etdiyimiz kimi Allahdan qorxmağı tövsiyə edirik. Və mühümdür Allah qorxusu. Ona görə tövsiyə olunur daima. Və tövsiyə edib ümmətin ən xeyrilisi sallallahu alayhi ve sallam və ondan sonra gələn ümmətin sərəfləri və görərsən ki Allah qorxusu həmişə onların qəlbində olub və əməlində bir üzə verib və günahlardan qorunmaq üçün əsas səbəb olub. Və bu gün toxunacağımız mövzu bağlıdır Allah qorxusu ilə. Nə üçün? Çünki günahlardan danışacağıq, onun təsirindən. Ona görə səlәflər qorxurdular günahlardan və günahlardan qorxmaq özü Allah qorxusundandır, təkvadandır. Çəkinirdilər günahlardan, asilikdən. Nə olursa olsun bu günah böyülüyünə, kiçiliyünə baxmadan. Çünki günahlar elə bir bəladır ki, abad olan diyarları xarab edir. Məskün olan, abad olan diyarları dalmadığını edir. Nəmətlərin aladan qalmasına səbərdir zahiri və batini hər bir nimətin. Və hələ sən bax nə cəza gözləyir günah sahibini. Nə qorxunc nəticə var onun üçün. Nə məzəmmət olunan vəsfillər var Quran və sünnədə. Bu günahların təsirini nə qorxunc nəticələri var. Nə qədər nimət var ki, günahlar səbəbindən yox olub. Nə qədər fitnələr, bəlalar var ki, günahlar səbəbindən, günahların təsirindən olub. Ona görə günahların təsiri eybəcərdir. Və günahın acılığı şirinliyindən daha çoxdur, qat-qat. O insan ki, günah edəndə öz zənnində şirinlik duyur. Ləzzət duyur, bilsin ki, acılığı qat-qat çoxdur. Ona görə fikir ver Allahın kəlamına, peyğəmbərimizin sünnəsinə. Görərsən ki, xoşbəxtləri vəsf edəndə, xoşbəxtlik sahiblərini, xoşbəxtlik diyarının sahiblərini vəsf edəndə Allah Taala onları yaxşı əməllərlə və qorxu ilə vəsf edib. Lakin bədbəxtləri vəsf edəndə bədbəxtlik Yarının əhlini, sakinlərini vəsf edəndə onları günahlarla və əminamanlıqla vəsf edib. Yəni onlar özləri üçün sanki əmin idilər Allahın əzabından. Belə vəsf olunublar. Əmin idilər günahlara edirlər və əminliklə edirlər. Belə vəsf olunub. Və düşünmələr kimə aç olurlar? Ona görə baxaq səhabələrin, sələflərin həyatından bəzi nümunələrə Bağmaraq hansı dərəcələrə çatmışdılar. Lakin yenə qorxurdular. Qorxurdular ki, bağışlanmaz da. Qorxurdular ki, nəsə günah edərdilər. Əbəkr Sıddiq rəziyallahu anhu peyğəmbər sallallahu alayhi və sallamdan sonra ümmətin ən xeyrilisi birinci xəlifə dilni tutdu. Dirdi: "Həzəlləzi ağradani el-məvari". Məni müsəvvətlərə bəlalara salam bu idi və bu oldu. Sonra uzun-uzun ağlıyırdı. Və elə ki namaza dururdu sanki bir çubuğdu, odun parçası idi Allah qorxusundan. Amma ikinci xəlifə Ömərül Xəttab radiyallahu anhu Allahın kəlamını oxuyanda ağlıyırdı, xüsusən Tur surəsini oxuyanda elə ki çatırdı. Bu ayəyə in əzab rəbbikə lə vaqə. Mələhü min dāfiə. Allahın əzabı mütləq, vaqi olacaq. Ona heç bir şey dəf edə bilməz, ona heç bir şey mane ola bilməz. Ağlıyırdı, hətta də o dərəcədə ki, xəstələnirdi və ziyarətinə gəlirdilər. Ölüm ayağında oğluğuna deyir ki, üzünü yerə qoy. Bəlkə Allah məni bağışlayar, mənə rəhmdə. Sonrası deyirdi ki, vay olsun sənə. Hə! Ey Əbu Əyübə, xəttabın oğlu. Və bəzi rəvayətlərdə gəlir ki, vay olsun Ömərin anasına, əgər Allah onu bağışlamasa. Ona görə rəvayət olunur ki, üzündə iki xətt var idi ağlamaqdan, Allah qorxusundan ağlamaqdan. İbn Əbbas radiyallahu anhu ona deyəndə ki, məsallallahu vikələmsar, Allah səninlə ölkələri ölkə etsin. O fətəhəl futuh, fətləri fət etsin. Və deyirdi, tərifləyirdi onu. Deyildi ki, "Vadittu anni an jula wujura wala wiz". Deyildi ki, kaş ki necat tapardım. Yəni xilas olardım. Nə səlavətim olardı, nə günahım olardı. Qorxurdu. Əbu Dərda rəziyallahu anhu deyir ki, "Nəsim üçün qiyamət günü ən çox qorxduğum odur ki, deyirlər ki, ya əbəddəğdə qad alim fə keyfa amiltə fima alim?" Beyler şeyə bu darda artıq bildin. Bəs bildiyinlə nə əmel etdin? Ha bu İbnə Əbu Mülayka radiyallahu anhu dedi ki: Peyğəmbər sallallahu alayhi ve sellemin səhabələrindən 30 kişi ilə qarşılaşdım. Hansı nəfsə üçün nifaqdan qorxurdu? Və heç biri demirdi ki: Mənim imanınım Cəbrayilın və ya Mikailin imanı kimidir. Bunu bildinsə bil ki Əgər Allah Taala səni müvəffəq edibsə bu dinə, haqqa, xeyirə, sünnə üzərindəsənsə bil ki, günahlar şərdir. Asiliyi zərərdir və şək yoxdur bunda ki, asiliyin zərəri qəlb üçün, günahın zərəri qəlb üçün, zəhərin bədən üçün zərərindən daha şiddətlidir. Ona görə dünya və axirət üçün Günahdan daha şərh, daha bir bəla yoxdur. Asilik günah, hansı ki Allah Teala vəsf edir. Öz kəlamında deyir ki: "Fə kullən əxədnə bi zənbi." Hər bir kəs öz günahına görə yaxaladıq. "Fə minhum man arsalnə alayhi ʿaṣibə." Onlardan bəzisinin üzərinə qasırğa ilə daş yağdırdıq. "Wa minhum man əxazatu aṣ-ṣayḥə." Bəzilərini qorxun səslə yaxaladık. Wa minhum men qasaf nabeh al-awt. Və bəzilərini də yerə batırdık. Wa minhum men aghraqna. Və bəzilərini suda bərq etdik. Suda boğduq. Wa ma kan Allahu li yuzlimahum. Allah heç kimə zülm etməyib onlardan. Və zülm edən deyil. Walakin kanu anfusuhum yuzlimun. Onlar özləri öz nəfsərlə zülm etdilər. Yəni asililər eləməylə. Ona görə rəvayət olunur ki, bəzi peyğəmbərlərdən, Bən İsraildən olan, bəzi peyğəmbərlərdən Buxtdansır hansı ki, Bən İsrailin hökmüdarlarından olub, görülür ki, Buxtdansır Bən İsrailə zülmdür, qətl edir onları. Onlara qarşı zalımdır. Həddi aşır, deyirdi ki, həmin o peyğəmbərlər Yəmi nə qəsbət əydinə səllətə əleynə mən la yərifukə və la yərhamuna bizim əlimizin qazancına görə, yəni bizim törətdiyimizə görə üzərimizə eləsini salmısan ki, eləsini hakim etmişsən ki, nə səni tanıyır, nə bizə rəhmedir. Və ibn Abbas rəziyallahu anhu günahçılara xitab edəndə deyərdi ki, ey günah sahibi, fitnədən əmin olma. Və ağibətinin pis olmağından əmin olma. Bil ki, günahın ardınca düşməyin israrlı olmağın etdiyin günahdan daha əzəmətlidir. Sağında, solunda olanlardan həyanın az olması, həyətməməyin bil ki, etdiyin günahdan daha əzəmətlidir. Gülürsən, və lakin bilmirsən Allahın sənə hazırladığı günah etdiyin günahdan daha əzəmətlidir. Və sevinirsən edə, edə biləcəyin günaha Mə kədərlənirsən gedə bilməyəcəyin günaha. Bil ki, etdiyin günahdan bu daha əzəmətlidir. Şiddətli günah edərkən, şiddətli külək qapının örtüsünü tərəfdəndə qorxursan ki, kimsə görər, kimsə daxil olar, lakin Allah təalanın nəzərinin üzərində olmağı qəlbinin hərəkətə gətirmir. Təlaşa salma, bu günahdan daha əzəmətlidir. Aişə radiyallahu anha möminlərin əmiri Muaviya ibn Əbi Süfyanə vahin yazarına məktub yazır. Deyir ki: "Fə innal 'abd idza 'amila bi ma'siyatillah 'ada hamiduhu minan nas zamma." Əgər qul Allahın asilində bir əməl edərsə, yəni günah edərsə, insanların ona təriif deməsi məzəmmətə çevrilir. Məzəmmət olur, insanlar onu tərəfləşsələr belə. Salim ibn Abi Cael Abu Derda radiyallahu anhu dan rivayet edir. Dir ki Abu Derda radiyallahu anhu dedirdi ki qorxsun o kəs ki Allah Teala o hiss etmədən möminlərin qəlbinə ona qarşı lənət salar. Yəni möminlər lənət edər onun qəlbilərində o hiss etməsə belə. Və sonra deyir ki, bilirsiniz nəyə görə? Çünki qul Allah'a aşiq olursa tənhalıqda, tək Heç kimin görmədiyi bir yerdə lakin Allah Taala görür. Allah Taala o hiss etmədə möminlərin qəlbinə ona qarşı nifrət salır. Və Abdullah ibn İmam Əhməd, İmam Əhmədin oğlu atasının kitabında Zuhf kitabında Muhammed ibn Sirindən rəvayət edir ki, Muhammed ibn Sirin başına bir müsibət gələndə, onu kədərləndirəcək, bir müsibət gələndə dirdi ki innil aarifu hada al-gham men bilirəm bu kədər nədir asabtu hum min 40 40 il bundan qabaq başma gəlib yəni etdiyim günahın səbəbindəndir Yahya ibn Muaz rahimehullah dirdi ki təəccüb edirəm o aql sahibinə ki dua edir duasında deyir ki Allahumma la tushmit la tushmit bi ala da düşmənləri mənim üzərimə salma dua edir Laçin özü bütün düşmənləri öz üzərinə salır. Deyirlər ki, ona necə? Deyirlər ki, Allaha asi olur və düşmənlər onun üzərinə düşür. Düşmənləri öz üzərinə salır beləcə. Ona görə də mömin bilməlidir ki, günahın təsiri mömin üçün zərərdir. Qəlbi üçün, bədəni üçün, dünya və axirəti üçün zərərdir. Zərərini Allahdan başqa kimsə saya bilməz bu zərərlərdən bu təsirlərdən ən birinci elimlən məhrum olmaq səbəbdir günah. İnsan elimlən məhrum olsun. Halbuki elm nurdur. Allah Taala onu bəndələrindən istədiyinin qəlbinə salır. Lakin asili zülmətdir. Hansı ki bu nuru söndürür. Ona görə İmam Şafi, rahimehullah, müəllimi İmam Malik, rahimehullahın qarşısında oturub oxuyanda İmam Malik baxır ona və təəccüb edir onun anlayışına, dərinin zəkasına, parlaq zəkasına, kamil fəhminə və qayıdır ona deyir ki, əra Allahu qad alqa ala qalbika nura. Görürəm ki Allah Tala sənin gəlbinə nur salıb artıq. Fələ tutfihu bi zulmatil bi zulmatil məksiə. Onu asiliyin zülməti ilə söndürmə. Günahların təsirindən vəhşə İnsan qorxu altına düşür. Tənhalığa düşür. Özünü tənha hiss edir. Aslində onun qəlbində onunla Allah arasında vəhşət yaradır. Hansı ki, o vəhşətin necəliyini Allahdan başqa heç kim bilmir. Ləzzətin heç bir mənası qalmır o an. Əgər insan üçün cəm olubsa dünya ləzzətləri hamısı, lakin qəlbində vəhşət varsa, o bu Ləzzətlərdən heç nə dad dadmaq ona heç bir fayda vermir, heç nə hiss etmir. Əksinə, qəlbində həyat olan insan, həyası olan insan hiss edər ki, vəhşət necə qorxuludur, tənhalıq Allahdan uzaq düşmək necə qorxuludur, amma ölü ona nə qədər xəncər batırsan da ölmüş insana yarat, ağrı vermir. Həmçinin günahların təsirindən insanla Başqa insanlar, başqa bəndələr arasında vəhşət yaranır, tənhalıq yaranır. İnsanlar uzaq düşür ondan. Özü uzaq düşür insanlardan, xüsusən də xeyirəhlindən, el məhlindən. Onlarla özü arasında vəhşət hiss edir, qaçır olardan. Və nə qədər bu vəhşət, bu qorxu, tənhalıq çoxaldıqca, daha çox uzaqlaşır. Onların məclislərini tərk edir. Onlardan faydalanmağın bərəkəti gedir ondan əksinə. Şeytanın dostlarına qoşulur. Rəhmanın dostlarından uzaq düşür. Və o dərəcədə bu vəhşət onu uzaqlaşdırır insanlardan, hətta özü ilə arvadı arasına girir. Özü ilə övladları arasına girir. Özü ilə hətta nəfsi arasına girir günahlar. Özünü nəfsindən uzaqlaşdırır. Özünün nəfsindən qorxulur. Bəzi sələflər deyərdilər ki, inni lə əsullah, Allaha günah edirəm fa aradəlikə fi xulqi yutab fi xulqi dabbat ve imrat men bunu minimin ve hayat yoldaşlığının əxlaqında görürəm Allah sizə edirəm bunu minimin ve ailəmin əxlaqında hiss edirəm və günahların təsirindən işlər çətinləşir amin məndə üçün Allah təala çətinləşdirir işləri onun üçün hara yönəlir qapılar açılmır onun üçün bağlıdır çətinləşir bax məraq ki Allah təala Allahdan qorxanlar üçün çıxış yolu verib daima. Və bəyan edib ki, onlar üçün nə kədər var, nə hüznü var. Kim Allahdan qorxarsa Allah Tala ona çıxış yolu göstərər. Lakin kim təqvadan yavaşlayarsa, təqvadan uzaq düşərsə, aslidə çalışarsa, canfəşanlıq edərsə onun işi çətinləşər. Ona görə təəccüb edirsən qulaq. Necə özü üçün qapıları bağlayır günah eləməklə? Həmçinin günahların təsirindən günahlar zülmətdir. Necə ki gecənin qaranlığı zülmətdir, günahlar da eləcə qalbi zülmətə salır. Qalbin bəsirətini söndürür və sonra həqiqətən bu zülməti hiss edir günah edən. Qalbində olan bu zülməti həqiqətən hiss edir. Necə ki gecənin qaranlığını hiss edir. Necə ki qaranlıqda görmür, qəlbinin kör olmağını da hiss edir, dərk edir. Və zülmət çoxaldıqca heyrəti daha da çoxalır. Hətta düşür zəlalətə, bidətlərə, xurafatlara, azğınlığa, dində həddi aşmağa və hiss etmir. Və suru həqiqi kör olur. Baxmayaraq gözləri görsə də, tək gedir, tək yəzir. Zəlalət ehli ilə oturur durur. Halbuki təqva bu zülmətdən onu çıxarandır. Təqva Allah qorxusu. Aslildən uzaq olmaq bu zülmətdən çıxaraq çıxarandır. Ona görə sələflər deyirdilər ki, o o dərəcədə zülmət qəlbini bürür ki, gözündə hiss edirsən o zülməti. Üzündə hiss edirsən asinin zülməti, üzü qaralıb. Ona görə ibn Abbas rəziyallahu anh dur ki, innal lil hasenati diyam fil wajh. Həqiqətən Yaxşı aməllərin üzdə işığı var. Va nuran fil qalb və qəlbdə nuru var. Vəsaaten fil rizk və ruzida bolluqdur yaxşı aməllər. Ruzunu artırmasına səbəbdir. Va quvvatan fil badan və bədənin güvətidir. Va mahabbatan fi qulubil xalq və məxluqatın qəlbində sənə qarşı məhəbbətdir yaxşı aməllər, yaxşılıqlar. Və sonra deyir ki, va innal sayiyyati sawadan fil vech. Həqiqətən pis aməllərin, yəni günahların üzün üzdə qaralığı var. Üzü qaraldı. Və zulmətan fil qubur vəl qalb. Və qəbirdə də, qəlbdə də zülmətdir. Oh vahlan fil badan və bədənin zəifliyi idi, yəni xəstəliyi idi. Və naqsun fil rizk və ruzunun naqisliyi idi. Azalmasıdır. Və buğdan fi qulubil xalq. Və məxluqatın qəlbində də sənə qarşı nifrətdir. الله تعالى bizi, bizi, itaat sabit etsin. bizi etsin. أقول ما تسمعون واستغفر الله لي ولكم ولسائر المسلمين من كل ذنب فاستغفروه انه هو الغفور الرحيم